Aprelin 15-də Demokratik Qüvvələrin Milli Şurası aprelin 21-də miting keçirmək üçün şərait yaradılması məqsədi ilə Bakı Şəhər İcra Hakimiyyətinə müraciət edib. Bu barədə Milli Şuranın sədri Cəmil Həsənli Amerikanın səsinə deyib ki, Milli Şuranın miting qərarı artıq 5 ildən çoxdur hökumətin vətəndaşlara konstitusiya ilə verilmiş kütləvi toplaşma hüququndan istifadəyə imkan verməməsi zəruriyyətindən irəli gəlib. Qeyd olunur ki, müraciəti Milli Şuranın üzvü Vidadi Mirkəmal Azərbaycan Xalq Cəbhəsi Partiyasının Ali Məclisinin sədri Nurəddin Məmmədli, bu partiyanın rəyasət heyətinin üzvləri Saqif Qurbanov, Məmməd İbrahim Bəxtiyar İmanov və Azərbaycan Demokratiya və Rifah Partiyasının idarə heyətinin üzvü Hüseyn Məlikov imzalayıb. Müraciətdə Milli Şura aprelin 21-də saat 15-dən 17-yədək konstitusiya hüququndan istifadə edərək 28 may metro stansiyasının qarşısındakı Cəfər Cabbarlının heykəlinin önündə, Nərmanov metro stansiyasının qarşısındakı meydanda və ya Yasamal rayonundakı məhsul stadionundan birində 10 min nəfərin miting keçirməsi üçün şərait yaradılması barədə Bakı Şəhər İcra Hakimiyyətini xəbərdar edib. Aksiyanın siyasi məhbusları azadlıq, seçki islahatları tələb edirik. Rusiya silahlı qüvvələri Azərbaycandan çıxarılsın, uşaq pulu verilsin, maaşlar, pensiyalar, müavinətlər artırılsın, Avropa İttifaqı ilə assosiasiya sazişi imzalansın, quru sərhədləri açılsın, şüar və tələblər ilə keçirilməsi nəzərdə tutulub.